Martın 8-dən itən Malayziyaya məxsus sərnişin təyyarəsinin axtarışlarının başa çatmasıyla bağlı rəsmi məlumatın yayılmasından sonra isə etirazlar baş qaldırıb. Təyyarənin göyərtisindəki 239 nəfərin ailəsi baş vermiş faciəyə görə Malayziya hava yollarını ittiham edib. Malayziya məxsus sərnişin təyyarəsində qəza zamanı həlak olanların ailələri qəzaya görə Malayziya aviyaşirkətini günahlandırıblar. Çinli ailələr aviyaşirkətə qarşı vahid cəbhədə birləşmə məqsədi ilə özlərinin komitələrini təsis ediblər. Qrupun təmsilçisi Çizyan paytaxt Pekində çıxışı zamanı Malayziya Airlines şirkətinin qəzadan xəbərdar olduğunu, həqiqəti gizlətdiyini və xilas etmə əməliyyatlarını gecikdirdiyini bildirib. Boeing 777 tipli təyyarə Avstraliyanın Hindokyan sahillərində Perth şəhərinin qərb hissəsində qəzaya uğrayıb. Bu barədə ölkənin baş naziri Nəcib Rəzak məlumat vermişdi. Nazirin sözlərinə görə sonuncu axtarış əməliyyatları Böyük Britaniya məxsus Inmar süni Pekindən əldə edilən fotoşəkillərdəki koordinatlar üzrə bağlı. Əməliyyatlar nəticəsi ilə bağlı təyyarədə olan sərnişinlərin və ekipaj üzvlərinin yaxınlarına da məlumat verilib. Təyyarə sonuncu dəfə Vyetnam sahillərində radardan itən zaman göyərtəsində 227 sərnişin 12 ekipaj üzvü olub.